Sumqayıt Kimya Sənaye Parkı regionun ən əhəmiyyətli infrastrukturuna malik olan müəssisəsi hesab olunur. 100-dən artıq sahibkarlıq subyektinin olduğu zonalara qoyulmuş investisiyaların həcmi 6 milyard manatdan artıqdır. Müvafiq layihələr üzrə 400 milyon manatdan artıq yatırımın da edilməsi nəzərdə tutulur. Cənubi Qafqazın ən böyük sənaye parkı olan Sumqayıt Kimya Sənaye Parkı ilə tanışlığımız başlayır. Əvvəlcə fəaliyyət göstərən sənaye zonaları, eləcə də sənaye parkında görülən işlərlə bağlı məlumat aldıq. Sənaye zonalarında bugünə dək qeydiyyatdan keçən sahibkarlıq subyektlərinin sayı 108-dir. Bunlardan 60-ı artıq fəaliyyətə başlamışdır. Bugünə kimi sənaye zonalarında qoyulmuş investisiyanın həcmi 6,4 milyard manat təşkil edir, hansı ki bu da 10.100-dən çox yeni iş yerinin yaradılması ilə nəticələnmişdir bugünə kimi. Mövcud layihələr üzrə yaxın gələcəkdə daha 450 milyon manat investisiyanın qoyulması nəzərdə tutulur ki, bu da öz növbəsində 4500-dən artıq yeni iş yerinin, daimi iş yerinin yaradılması ilə nəticələnəcəkdir. Azər Sulfat, Məhdud Məsuliyyətli Cəmiyyətinin Sulfat Turşusu İstehsalı Müəssisəsi ilə tanış olduq. 1,5 hektar ərazidə inşa edilmiş müəssisədə mineral gübrələrin istehsalında, kimya sənayesi və metallurgiyada istifadə olunan sulfat turşusu istehsal edilir. Zavodun işçi qüvvəsi 34 nəfərdir. İstehsal olunan məhsul öncə daxili bazarın tələbatını ödəmək üçün nəzərdə tutulsa da, xaricə ixracla bağlı da konkret addımlar atılıb. Bizim müəssisəmizin istehsalat gücü illik 20 min ton olmaqdır, gündəlik 60 ton olmaq şərtiylə. Hal-hazırda bizim olduğumuz otaq zavodumuzun belə deyək, ürəyidir. Ən əsas idarə etmə pultudur. Bizim zavodda bütün baş verən proseslər sırf bu monitordan 24 saat rejimində nəzarət olunacaqdır. Gürcüstanın məsələn Rustavi Azot müəssisəsi artıq bizimlə müqavilə imzalayıb. İllik təxmini 10 min ton deməklə və bununla da bizdə artıq bir miqdar qalmır. Şişə tara məhsullarının istehsalı müəssisəsində isə 160 nəfərin daimi işlə təmin olunması haqqında məlumat aldıq. Hal-hazırda şişə tara məhsulları zavodundayıq. Ümumi investisiya dəyəri 20 milyon manata yaxın olan zavodda illik 90 milyon ədəd şişə tara məhsulları butulkalar istehsal olunacaq. Gələcəklə bağlı planlara gəldikdə isə çox yaxın vaxtlarda başlayarıq bir zavodda. Yəni o bir ikinci mərhələni tikməyə düz elə bundan üzbəüz 120 milyonluq butulka. Və onun 40%-i gedəcəyi xaricə, 60% təxminən bizim fikrimizlə qalacaq yerli bazarlardır. Həmçinin onu da öyrəndik ki, sənaye parkına 3,1 milyard ABŞ dollarına yaxın investisiya yatırılıb. Qeydə alınmış 31 rezidentdən 19-u artıq fəaliyyət göstərir. Anar Abbasov, Rüfət Əliyev, İTV Xəbər.